20 yaşlı gənc rəssam Əminə Hacılının sənət dünyasını əks etdirən ilk sərginin açılış mərasimi keçirildi. Əlsiyə gətirdiyi 40-dan çox kompozisiyası ilə gənc rəssam hər kəsi rəngli dünyasına qonaq etdi. Təsviri sənətin bir çox növlərini kətanına həkk edən Əminə Hacılının bu istedadı hələ uşaq yaşlarından özünü biruzə verib. Bu sərgi isə hazırda Rəssamlıq Akademiyasının 3-cü kurs tələbəsinin illərlə topladığı təcrübənin nəticəsidir. Mənim 20 adlı sərgimin ilk açılış günüdür. 20 illik vaxt ərzində çəkdiyim əsərlər olacaq. Burada bir çox stildə və fərqli texnikalarda olan əsərlər görmək olar. Yağlı boya əsərləri, naturbordlar, akademik üslubda əsərlər, daha çox qeyri-adi, abstrakt əsərlər, keramik işlər hətta təqdim olunub. Bir çox rəsim müsabiqələrində iştirak edərək birinciliyi qazanan gənc rəssam sərgidə nümayiş etdirdiyi kompozisiyaları ilə də diqqət çəkdi. Hər bir sənət nümunəsi böyük maraqla qarşılandı. Xanım Paşazadə, Xaliq Əliyev, Fəridə İsmayılova, Mədəniyyət Xəbərləri.